Dəyərli dostlar, Xırdalan şəhərinin əla bir yerindən, məktəbi, bağçası, Bakı-Sumqayıt yoluna çox yaxın bir ərazidə sizlərə şəxsi tikili 3 mərtəbə, 6 otaqdan ibarət tam dolu əşyalı elektronika xaric 230 min manata evin də torpağın da çıxarışı olan sizlərə mülk təqdim edirik. Mülkümüzün ümumi üst fasadı ilə sizləri tanış eləyirik. Ön cərgədə yerləşir. Sərbəst şəkildə həyətyanı sahəsinə və qarajına bir neçə avtomobil daxil etmək mümkündür. Həyətyanı sahə tam et daşlarla örtülüb, dəyərli dostlarımız, tam yaşayışlıdır. Qazı, suyu, işığı çəkilib, tamamilə hazır bir vəziyyətdədir. Burada yerləşir qaraj sahəsi və ehtiyat əl otaqlarına keçid etmək mümkündür. Bir əl otağı, ikinci əl otağı. Artıq əşyalarınızı yığmaq üçün hər bir şərait yaradılıb. Keçək evin ikinci mərtəbəsinə doğru. Geniş bir şəkildə həyətyanı sahəsi ilə bir daha tanış oluruq, dəyərli dostlarımız. Dəyərli dostlarımız, dəhliz vasitəsilə otaqlara bölgülərdir. Girişdən sağda yerləşir evin qonaq otağı, solda mətbəx sahəsi, yataq otağı, sanitar qovşaq və pilləkənlər altı kladovka. İlk öncə sağda yerləşən qonaq otağı ilə başlayaq tanışlığa. Pəncərəsi öz həyətyanı sahəsinə baxır. İstilik sistemlərinin xəttləri çəkilib, tamamilə hazır bir vəziyyətdədir. Köç yaşa sizlərə bir mülk təqdim edirik. Mülkümüzün qiyməti 230 min manat təşkil eləyir. Real müştərilərə cüzi endirim nəzərdə tutulub. Bakı-Sumqayıt yoluna Masazır dairəsindən Xırdalana girişdə yerləşir. 3 nömrəli məktəb 24, 25, 23 saylı bağçaların tam yaxınlığında. Ətrafında da böyük supermarketlər çoxdur. Keçək mətbəxinə doğru. Mətbəx sahəsi ilə sizləri tanış edirik. Elektronika xaric bütün əşyalar evin içərisində qalacaq. Mətbəxin də pəncərəsi öz həyətyanı sahəsinə baxır. İkinci mərtəbənin birinci yataq otağı ilə sizləri tanış edirik, dəyərli dostlarımız. Sanitar qovşaq sahəsidir. Tam təchizat hər mərtəbədə mövcuddur. Geniş, böyük kvadrata malik sanitar qovşağı var. Üçüncü mərtəbənin dəhlizindəyik. Üçüncü mərtəbədə 4 yataq otağı, bir sanitar qovşaq var. Pilləkənlərdən qalxdıqda sağda yerləşir birinci yataq otağı. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Siz də mülkünüzü satmaq istəyirsinizsə, qeyd etdiyim nömrə ilə əlaqə saxlayın. Sanitar qovşaqla tanış oluruq. Burada yerləşir mülkün ikinci yataq otağı. Pəncərələri öz həyətyanı sahəsinə baxır. 3 ədəd pəncərə sahəsi var. 2 ədəd burada pəncərə sahəsi öz həyətyanı sahəsinə baxır. Tam dolu əşyalı 230 min manata satışa çıxarılıb. Və mülkümüzün sonuncu, 6-cı otağı ilə tanış oluruq. 3-cü mərtəbənin 4-cü otağıdır. Kufçalıdır, evin də, torpağın da çıxarışı alınıb, hazır vəziyyətdə əldədir. Səhifədə nömrəmiz var. Nömrə ilə əlaqə saxlayın, videolarımızı bəyənib şərh yazmağı unutmayın. Sağ olun, sağlıqla qalın.